Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda həlak olmuş, ölmüş və hərbi əməliyyatlarla əlaqədar xəbərsiz itkin düşdüyünə görə ölmüş elan edilmiş hərbi qulluqçuların ailə üzvlərinin nəzərinə. Azərbaycan Respublikası Prezidentinin 2018-ci il 19 aprel tarixli bir nömrəli fərmanına əsasən 1997-ci il avqustun 2-sinədək Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda həlak olmuş, ölmüş və hərbi əməliyyatlarla əlaqədar xəbərsiz itkin düşdüyünə görə ölmüş elan edilmiş hərbi qulluqçuların vərəsələrini birdəfəlik ödəmənin verilməsi üçün müraciət qaydaları. Hərbi qulluqçuların vərəsələri tərəfindən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin internet səhifəsindəki axtarış sistemində hərbi qulluqçunun soyadını, adını və atasının adını daxil etməklə hərbi qulluqçunun vərəsələrinin birdəfəlik ödəməni almağı hüququnun olub-olmadığı yoxlanılır. Axtarışın nəticəsi olaraq hərbi qulluqçunun Azərbaycan Respublikasının mülki məcəlləsinə əsasən müəyyən edilən vərəsəsinin birdəfəlik ödəməni almaq hüququ vardı cümləsi çıxdıqda həmin vərəsə vəfat etmiş hərbi qulluqçunun sonuncu yaşayış yeri, bu məlum olmadıqda mirasının olduğu yer üzrə notariat kontoruna müraciət edir. Hərbi qulluqçunun vərəsəsi tərəfindən notariat kontoruna bu sənədlər təqdim olunur. Hərbi qulluqçunun ölümü haqqında şəhadətnamə. Hərbi qulluqçu hərbi əməliyyatlarla əlaqədar xəbərsiz itkin düşdüyünə görə ölmüş elan edildiyi təqdirdə bu barədə məhkəmə qərarı. Birdəfəlik ödəmənin verilməsi haqqında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin adına ünvanlanan ərizə. Ərizə forması notariat kontorundan əldə edilir. Bank hesabı nömrəsinə dair arayır. Vərəsənin bank hesabı olmadıqda o istənilən bankda öz adına hesab açır və bank hesabı nömrəsinə dair arayış alır. Vərəsəlik hüququnun müəyyən edilməsi üçün notarius tərəfindən qanunvericiliyə uyğun olaraq digər sənədlər də tələb oluna bilər. Məsələn, doğum haqqında şəhadətnamələr, nigah haqqında şəhadətnamələr, ölüm haqqında şəhadətnamələr və s. Hərbi qulluqçunun vərəsəsinin birdəfəlik ödəməni almaq hüququnun yarandığı təqdirdə notarius tərəfindən hərbi qulluqçunun vərəsəsinə vərəsəlik şəhadətnaməsi verilir. Vərəsəlik şəhadətnaməsi və vərəsənin təqdim etdiyi sənədlərdəki məlumatlar notarius tərəfindən elektron qaydada 3 iş günü müddətində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Mərkəzi Elektron İnformasiya Sisteminə ötürülür. Məlumat sisteminə daxil olduqdan sonra müraciətlərin daxil olma ardıcıllığına uyğun olaraq, onların daxil olma tarixini və reyestr nömrəsini əks etdirən bildiriş vərəsənin ərizədə qeyd etdiyi əlaqə nömrələrindən birinə göndərilir. Birdəfəlik ödəmənin verilməsi üçün tələb olunan maliyyə vəsaitinin ayrılması məqsədi ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Maliyyə Nazirliyinə müraciət olunur. Tələb olunan maliyyə vəsaiti ayrıldıqdan sonra Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən müraciətlərin daxil olma ardıcıllığına uyğun olaraq birdəfəlik ödəmə vərəsənin bank hesabına köçürülür. Bu barədə vərəsənin ərizədə göstərilən əlaqə nömrələrindən birinə bildiriş göndərilir. Əgər hərbi qulluqçunun vərəsələri daimi əsaslarla ölkə hüdudlarından kənarda yaşayırlarsa, onlar tələb olunan sənədlərlə birlikdə Azərbaycan Respublikasının həmin ölkədəki diplomatik nümayəndəlik və konsulluğuna müraciət edirlər.